Çalışırdım ki ben muğam yufasçam bir nese gayri adı bir şey yaradım. Ben kulak asırdım harici estradalara, labyona kulak asırdım ben. Fikirleşirdim, jurnallar okuyordum, şekiller bakırdım. Ben dedim ki bir ansambl yaratacağım. Röya ansambl. Röya ansambl. Ben 78. yılda röya ansambl yarattım. Filarmoniyada çalışırdım ben. Yarattım. Ve Röya Marsı Yusuf Nəğməkarın sözlərinə yazdım. Bir də kölgəm qədər Bəxtəri Vahabzadənin sözlərinə yazdım. Bu giriş üçündür bunlar. Bəli. Çox gözəl də qəbul olundu, sevildi də. İndinin özünə cənin dünyanın əksər yerində kölgəm qədər də oxuyurlar, Röyanı oxuyurlar.